Herkese salam. Bugün buradayım, səbəbi isə sizə sosial iş ixtisası ilə bağlı çox maraqlı faktları danışmaq istəyirəm. İlk öncə özümü təqdim edeyim. Mən Elnarə Əliyeva, hal-hazırda Bakı Dövlət Universitetində sosial iş ixtisasında təhsil alıram. 4-cü kurs tələbəsiyəm və ingilis dilində təhsil alıram. Niyə bu ixtisası seçdim? Ümumiyyətlə, hal-hazırda bu ixtisas həyatımda hansı rol oynayır və bu ixtisası seçən şəxslər gələcəkdə hansı sahələrdə fəaliyyət göstərə bilər? Praktiki olaraq sizə izah etmək istəyirəm. Sosial iş əsas 4 məqsədi var. Hansı ki, onlardan ilki sosial problemlərin qarşısını almaq və onlar üçün həll yolları təklif etmək. 2. İnsan hüquqlarını müdafiə etmək. 3. İcmalarda sosial ədaləti təşviq etmək. Və son olaraq 4-cü, xüsusi ehtiyaclı qrupların həyat keyfiyyətini yaxşılaşdırmaq. Gəlin baxaq görək, sosial iş ümumiyyətlə necə tanınır və əslində necədir? Necə tanınır? Mən öz valideynimlə bu ixtisası seçəndə məsləhətləşdim və ona dedim ki, mən sosial iş sahəsində təhsil almaq istəyirəm. Və onun mənə verdiyi ilk sual budur ki, təqaüdlərlə işləyəcəksən, yəni insanlara təqaüdlər verəcəksən. Bununla bağlı məlumat azlığı olduğuna görə mən istəyərdim ki, realda sosial iş əslində nədir, sizi onlarsa hal-hazırda. Sosial iş yeni məşğullaşan bir sahədir. Ola bilər ki, hal-hazırda tələbələr artıq bu sahəni seçirlər. Sadəcə istərdim qısa bir təsvir verim ki, sosial iş ixtisası ümumiyyətlə nədir, sosial iş nədir? Sosial iş əhalinin sosial təbəqəsi ilə işləməkdir. Burada ailə, fərdlər və qruplar şəklində onların sosial ehtiyaclarını istiqamətləndirmə və ödəmək məqsədində həyata keçirilən bir sahədir. Və mən nəyə qərar verdim? Baxdım ki, sosial işin müxtəlif fəaliyyət qrupları var, fəaliyyət istiqamətləri var. Məsələn, ahıllarla, uşaqlarla, əlilliyi olan şəxslərlə və gənclərlə sosial iş var. Düşündüm ki, mənim xarakterimə, özümə, enerjimə ən uyğun olan gənclərlə sosial iş sahəsidir. Və hal-hazırda Azərbaycanda bu sahəyə çox maraq var, magistr təhsilinizi bu istiqamətdə ala bilərsiniz və həmçinin peşəkar iş fəaliyyətinizi də bu yöndə davam etdirə bilərsiniz. Hal-hazırda mən Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasında gənclərlə iş sahəsi üzrə fəaliyyət göstərirəm. Burada üzv olan gənclər təşkilatları ilə işləyirəm. Onlar üçün müxtəlif layihələr həyata keçiririk. Onların müxtəlif dövlət qurumları ilə əlaqələndiririk. Və bizim əsas işimiz məhz elə gənclər təşkilatları. Gənclər təşkilatlarının isə əsas hədəf qrupu gənclərdir. Yəni mən dolayı yolla gənclərlə işləmiş oluram və öz təcrübəmi nəzəri olaraq necə gücləndirdim? Gəlin indi onu istəyirəm. Bəs gəlin baxaq görək, mən sosial işi praktikada necə həyata keçirdim? Mən birinci kursa daxil olanda çox düşünürdüm və düşünürdüm ki, ümumiyyətlə sosial işin çoxlu sahələri var. Hansı birini seçməliyəm, necə işləyə bilərəm? Bu məni çox düşündürürdü. Və ona görə də gənclərlə iş sahəsində fəaliyyət göstərmək istəyirsinizsə, mütləq şəkildə pozitiv olmalısınız və hər kəsə fərdi olaraq yanaşmağı bilməlisiniz. Çünki hər kəsin fərdi кейsləri var və onları analiz etmək isə məhz elə bizim işimizdir. Yəni, gənclərlə iş sahəsində fəaliyyət göstərən sosial işçilərin. Müəyyən benefisiarlarla işləyir. Bu benefisiarların hər birinin özünün şəxsi keysləri olur. Onlar müəyyən ehtiyaclarla bağlı problemlər yaşayırlar və sosial işçinin ən birinci vəzifəsi onları düzgün istiqamətləndirməkdir. Məsələn, bizim bir keysimiz var, az yaşlıdır və başına hər hansısa bir çətinlik gəlibdir və biz sosial işçi olaraq onunla müəyyən konsultasiyalar aparırıq və konsultasiyalar nəticəsində biz görürük ki, bizim benefisiarımızın hal-hazırda psixoloq ehtiyacı var və yaxud da hüquqşünasa ehtiyacı var və yaxud da ki, digər dövlət qurumlarından əlaqələndirilməlidir və birinci bizim vəzifəmiz odur ki, biz həmin benefisiarı müxtəlif dövlət qurumlarına əlaqələndirmək və yönləndirmək. Sosial işçi əslində belədir.